Aşkın canı. Allah'ın çok eliyle bizim mübarizemiz. Salam dostlar. Öldü var döndü yoktu. İlkhoz kalkhozdan hiç kamsam olsun. Sonunu getireceği bu aksiyomadır. Gaddafi giden yolu gedirsen, Beşar Esed giden yolu gedirsen, illerdir deyirik. Beşar Esed Suriye'ni ne güne saldı? O güne salmak istiyorsan Azerbaycan'ı. Sana o stabillik, stabillik diyenler var ha. 4000 oğul hansı yere yazılır? 4000 evladı ölen 1-2 ilin içinde ve bu evlatlar ne hara yazılır? Ha? Torpak almışsan, o torpağa sen bu 3 il ərzində bir 5-10 nəfər köçüyü 300 manatdan ha? Şuşuya ziyarətə gedənlər 500 manat verirlər, o da sənin cibinə axır. Yoxsa bizim övladlarımız sənin cibini doldurmaq üçün şəhid oldular o torpaqlarda. Deyirik, Suriyə yolla eləmək istəyirsən Azərbaycanı, deyirlər ki dəmir yumruq bilir neyini. Sən bilirsən neyini, sən hakimiyyətin ömrünü uzatmaq üçün Putinlə, Erdoğanla kürüyuxalıq eləyib, övladlarımızı qurban verib erməni gülləsinə, rus gülləsinə cibini doldurursan, Dubaylarda, nə bilim, Panamalarda pul qazanırsınız, hə? Fırıldaqçılar. Qaddafi yolla olarsan, Saddam yolla olarsan, sənin o Əsədini Putin müdafiə elədi. İndi Putinin başı əziləndə görərsən Əsədin buyruğu harda qalacaq. Buyruğunuzu qapı arasına sıxmısınız. Sizin başınızı belə əzəcəyik. Valideynlərin o çəkdiyi acı var, o gəlinlərin, anaların, şəhid ailələrin. Onların çəkdiyi acını Allah sənə çəkdirsin, ay ilham eləyir. Amin. Ay mehriban eləyirsən, ana var, şəhid qəbrinin yanında uzanıb, gecə səhərəcən yatıb o qəbrinin yanında. Mehriban, sən elə yatasan, biləsən ki, evlad acısı nədir? O qədər sən cavanların şamını söndürsün. O elə şeytandır ki, o evlad acısı bilir nədir? Onun övladının üçün də o günə salsalar, o yenə ağlamayacaq. Şeytandır o. O şeytandır. Allah sizin bəlavızı versin, vermirik. Verir, ancaq başqa cür verir. Biz dili tez olsun. Tez olsun, cəmaat görsün. Hamını qorxu içində yaşadırsınız bu Azərbaycanda. Allah'ın insan... Allah'a yalvarın o şeytanı bizim üstümüzden çeksin o cemaatimiz. Allah'ın insana bəxş elədiyi o hayatı insan kimi yaşamağı da koymursun. Gel bak da gel bak gör insanlar necə yaşayır. Normal hayat ya senden ne istedin? Ay şeref. İnsan senden imkan ver yaşayaq da. Yaşamak istedin. Ne təhsilim var, ne səhiyyem var. Ne ordum var. Ne ordum var. Ne kent təsərrüfatı danışmaq mümkündür. Gözüm içimizden xalqını xiyar pomidoruna. Nədir o? Parnikinə. Parnik. Adı da yadına. Her şeyi o bir. İlxoz kalxozunuz Kamsamol. Kamsamol. Ferma müdür. Kamsamolski. Ha, Kamsamolski. Ski, ski, ski. Onu başka cür başa düşür insan ama ben Kamsamolski demek istiyorum. Bu, bak bu. Müstəqil Azərbaycan dövləti, Azərbaycan dövləti müstəqildir, da deyirlər, deyirlər. Ben de neyle saymıram? Hüquqi dövlət. Hüquqi dövlət. Bu dövlətin başına seçkilər yoluyla prezident seçiliyi qurma qururlar da güya. Ay zaman, güya. Zaman, ay millər, uşaqlarımızı verməyin, verməyin orduya, vallahi billahi. Yok, bu niyə, bu niyə qeydarıcı olur, bu İlxam qeydarıcı olur, Putin'in gözünü. Bəli. Bu müstəqil dövlətin prezidentidirsə, niyə ağzına Heydar hiç nedir? Zat nedir? Ben İlham Heydar oğluyam. Aliyev. Niye bu Aliyev? Niye bu hele de Rus'un verdiği soyadı değişmiyor? Evet. Müstəqil devletin başındasın. Sen cemaatin mene demesinler. Ben prezident değilim ne de memur değilim. Ben familiyam ne terdi ne de ben bilirim. Ben 35 yılda yaşayırım. Halbuki ben ele xerçler çaymışım ki soyadımı değiştirmek için. Onu Azerbaycan'da ikinci oğlan elettirmiyor. Ne kadın ne kişi ne oğlan. Hele hiçbir adam elettirmiyor onu. O xərci çəkməyib, o vaxtı itirməyib. Mən dəyişdirmişəm soyadımı. Bu niyə dəyişdirdim? Bir müstəqil dövlətin başı, arvadı, qızı hamısı Əliyev, Ambarsından, Saturyan, Paşayev, Paşayev, nə bilim, nəyev, nəyev, nəyev. Dəyişsinlər də. Saturyan. Bunlar üçün nədir ki o? İki vıraq, iki kimi bir şey. Azərbaycanı görürlər, ona görə dəyişmir. Konstitusiyada da elə bir qərar çıxarsınlar ki, pulsuz, heç bir lüsumsuz Azərbaycan vətəndaşları öz soyadlarını dəyişdirə bilərlər. Yoxsa sən bunu niyə lüsumlu eləmsin? Biri pasportun gedir, dəyişir ad familiyasını, bunun evinin kupçası var, nə bilim, bank hesabı var. Bunların hamısını yenidən pul ödəməlidir, bunun da yoxudur.
Neyinin de? Ona göre de derler ki Orduhan ne pazar açmışsan bu soyad pazarı. Biz acından gün orta dururuz, bunun vaxtıdır. Ama vaxtıdır. Dövlət səviyyəsində eləsin de ha. Her şey sıfır. İlham Geydar. Sabah olacak İlya Gavrilic. Öyle olacak. Ha. Əfsuslar olsun ki benim de soyadım Əliyev. Əliyev deyince değiştir de ha. Oğlumun Allah'a getirip soyadı oğlum Əlizade. Ha. Bir tane oğlum. Buyurun. Ben de eyni soyadlı uşaqlarla değişmişim uşaqlarla bir gözümü değişmişim. O Yev, Ski, Ski. Tutarsın bu söhbət. Şey bayrağımızı aç. Bayrağımız buradadır. Azerbaycan bayrağı. Özümüz kurbette olsak da. Özümüz kurbette olsak da bayrağımız hemşe dalgalanır. Öyle. Hemşe de dalgalanacak. Biz ilham değilik. Elimize selfini alak gedek. Şuşaya gidek oradan. Şuşada dolyanı alıp kayda. Tutulup ulduz hastalığıyla. Tutamıyorsa. Yok her şeyi özelleştirin. Qarabağ futbol klubu qalib gəlir, bu onu özəlləşdirir. Nə bilim? Bu 4000 şəhid veririk, torpaq alırıq, bunu özəlləşdirir. Ha bu sən xəstəsən? Sən gündə 50 şəhid verir, bax kişi, bu Qarabağ. 50 deyil, çox deyil. 150 deyil. Nə qədər deyil, bu yalan xəbər. Bir kazarmanı bitiriblər. Yəni şəhid verib bu ölkə. Qırğın gedir orada, Azərbaycan gəncləri vəfat edir. Bu götürüb futbol klubunu təbrik edir. Ha. Olmadı. Yok yemişliğin görmedin Erdoğan kardeşiyle, Putin kardeşiyle, sonra o bir kardeşleriyle rumka, vodkalar stolun üstünde, kıpkırmızı pomidor olmuş. Kimi kızarmıştı, başta oturduklar Erdoğan'ın yanında. Diyorlar ki bu reisti, tercümeçili Peribotçik, Peribotçik gibi oturtmuştular ortada kıpkırmızı tutarağından vurup, şeyin o İmam Ali Rahman'ın Tacikistan'ı tutarağından vurup şellenmişti. Molla başında girmişti koluna. Molla başında gizlediler kadını. O molla İran'ın mollası diyor nezibine düştü. Mehmet Aran'ı storuna oturttular. Selfini de çekip bıraktılar. Ona da subtulkasını verdi. Belki de kamera subtulkasını verdi. Yaltak Rauf Arifoğlu Çakkal'ın gazeti neydi o yeni müsavat? Şekili paylaşıp ben yazdım ki duhlu bir oğul varsa bu şekili xeyrinə belə paylaş. Götürüp yazıp ki indi bildiniz reis kimdir? Yani başta oturup. Tercümeci. Tercümeci. Eksi. Ver. Ortada bir var. Baş aşağı. Gel ne gel. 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 İnşallah darıştı. Hava kuş da gelir. Ver. Yaşasın Azerbaycan. Əliyevlərsiz. Əliyevlər deyəndə Azərbaycanda yarım milyon Əliyev familiyası var, soyadı. Amma bunlarsız, bu xəyanətkarlarsız, Azərbaycan övladlarının qanına susamış, hakimiyyətə kleylənmiş əclafların olmaması şərti ilə Azərbaycan yaşasın. Azad Azərbaycan. Hamının qapısı döyüləcək demişik, döyülür. İndi Rusiyada bizi bəyənməyənlər, övladlarınızı Finlandiya qaçırmaq üçün yalvarırsın. Nə oldu bəs Putini sevirdiniz? Rusiya dövləti böyük dövlətidir. Gördünüz necə qapınız döyülür? Bəli. Bax belə, mən tutaram. Deyirəm, Əliyevlər ailəsində yeganə insan ki, rəhmət olunur, bir şair. O da kimi Cəlal Əliyev. O da şeytanıdır elə. O da olmayıb. Mirşahinə görə olsun. Mirşahin. Yeni mirşahinlər hazırlayır bu hakimiyyət. Dolu de, dolu. Mirşahin rəhmət olsun. Hələ ki müxalifətdilər. Deyirlər Şahinin gəncliyi yadınızda deyil. Elə suallar verirdi ki, prezidentə belə. Sonra dedilər, gəl otur dizimin dibində. Pis. Bax belə. Yaxşı. İlxozun özü də deyir 2 dənə familiyası var. Cəlal Əliyev deyir ona deyib ki, Paşayevi çağırın. Paşayevi. Paşayevi çağırın. Keçib öldürdü da əmsin. Dədəsini öldürdürüb Marazilkiyə qoyub hakimiyyəti ələ keçirdi. Əmsin də öldürdü, yerinə başqa bir deputatı saldı. Çox otudu deputatxanada. Cəlal Əliyev çox otmuşdu deputatxanada. Yer tuturdu. Atbiorka Ramiz Mehdiyev bir çamadan pul aldı. Yerine koydu kimse. Elçad Abdullah'ı mıydı neydi?
da vardı Ziya Mehmetov. Kamaz sineğe sardı. Sineğe sardı. Biri sineğe sardı. Biri kamaz şoförü. Ya biri yığırdı. Komşum, santehnik. He, santehnik. Yok, yığır oraya. İndi de verir bir şeye de. Raskoda verir. Raskoda verir. Rıgnak ne oldu? Yükeldi, balacalattı, başında şapalarına vurdu, ged oturdu üçte. Ziya'nın neyine de aynı şey. Ben durmadan derim hamının kapısı da öylece, bu eşek başları anlamırlar ki. Eşek kapalılar anlamırlar. Sihir bezikada olsun, istiyor abi sınavıyla. Ben. Böylece, valla kapıda. Ben bunu derim, ele bilirler ki ben kimse, hamını derim, değil mi? Hamını. Gözümün kapım da öyle. Benim anamı öldürüp bu hakimi. Bundan artık kapı da öyle bilir. Hamısı oturup gözlüyürler. Yok ona o dedi o komando bretka verdi ona. O bretkanı niye o 2 metreli o kafasına kesildi yolu? Yok o harda propiska deydi. O uzunduraz beynamaz xeyre şara yaramaz Geydar İlhamoviç. Harda propiska deydi. O niye zıx da əskəri çəkir? Propiska olduğun yerde Rusya vətəndaşı. Yok o niye evinin kapısının qabağında əskəri çəkir? Güya da çəkirdi, şəkilini paylaşırdı. Ama Bakılı bir evladı gönderirler Naxçıvan'da əskəri çəkməyə. Yoksa özlərini əziyyətə vermək istəmirdilər test edib gəlməyə. Yaxında olsun, weekend evdə olsun. Qarabağa gedəndə komandir icazə alıb gedirmiş. Bir də bunun yeri var. Bir ayağı yara tutdu. Bir gecəsində ayağı şişdi. Bir gecəsində ayağı şişdi. Güya Erdoğan'ın oğlu əskərliyə gedir. Özü güya əskərliyə gedir Erdoğan. Bir gecəsində bir ayağı şişdi gönderdi bir gecəsində. Rajab Tayyipoviç. Girmişdi Putin'in koluna. Böyle bulvarda gezirdiler. Reis. Paylaşın dostlar. Canlı paylaşın. Paylaşın canlı yayınımızı. Biz hele burada geçen hava var. Ha. Amsterdam'ın yağışı yok. Azerbaycan azad olsun. Azerbaycan azad olsun. Azatlık. Yok, bazıları da deyir ki, quru sərhədləri aç Rusiyada Putin bizim övladlarımızı aparıb Ukraynada öldürür. Həsən, Azərbaycanda öldürülən övladlarımızın azadlığını təmin elədi. İndi İlhama deyirsən ki, bu nədir belə? Dəlixana deyir. Nə tapşırırlarsa onu söyləyir. Başqa bir şey yox. İcazəli miting. Quru sərhəd. İcazəli miting. İcazə almışıq bura biz. İcazəli miting. Bu Amsterdamın meydanında biz icazə almışıq bura. Bura icazə almışıq. Bura belə deyərdim ki, xalqlar meydanı. İran orada. İrana baxın. Palestin orada. Burada İran. Hamısı. Hamısı. Başqa millətlər də. Azadlıq istəyirlər xalqlarına. Gəlin, yığışın. İstəyək azadlığı. Gəlin buranı da sökün. Bina tikərsiz. Yox, o oyuncaqların vaxtı ilə gətirib töküb bura siyasi mühacir kimi. İndi İlham deyə ağızlarından köpük gəlir. Niyə gedib yaşamırsan İlhamın yanında? O Hollandiyada sən nəyin inan? O it oğluyum. Niyə gedib İlhamla yaşamırsan? Almanya'da nə işin? Niyə gedib vuruşmursan? Məsələn, bu Avropada olan... İlham deyirsən, niyə gedib vuruşmursan? Nə itin azıb burada? Bu Avropaya siyasi sığınacaq gəlib alıb, oturum alıb. Oturum alıb. Çol dibində gizlənənlər haradadır? İzləyirlər burada. Gəlin də. İzləyərlər, hə. Harada ölmüşsən, hə. İzləsinlər. Əlimizdə bizim ebanit ağacından pazımız var, paz. Əyri duranlara pazımızı yerləşik. Gəlsinlər. Göndərəndə var bir 10-15 nəfər göndərin ki, 3-ün 4-ün biz bitirsək, qalanı bir şey eləyə bilsin. Yox, gəlib siyasi status alıb, sonra İlhamı tərif. Hə. Nə qədər alçaq. İlham yaxşıdır, buradan deyinirsən. Nə itin azıb buradan? İti qovan kimi qovmaq lazımdır, hamısı. Daban yalayanların. Çəkirlər Almanya belə, Hollandiya belə, filan yer belə. Allah prezidenti canını salma, onun ömrünü kəssin. Biri mənə yazdım ki, sən bilmirsən, dəmir yumruq deyil, bu ölkə kimi eləyir. Nə eləyir? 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 Nə elə
eləyir. Heç kim elə şey eləmir. Eləmir. O eləyəcək. Hələ çox şey eləyəcək. Ay millət, o dəmir yumruq ancaq Azərbaycan xalqının başına dəyir. O dəmir yumruq ancaq Azərbaycan xalqına vurur. Dəmir yumruq deyil, plastilindir. Yox, Ukrayna qələbəsində sevinirlər. İranın nəbil mitinginə sevinirlər. Hamı yazırlar. Əhsən. Amma özləri sakit, sakitlikdir. Sakit. Böyründə də oğullarımız ölür. Ona belə sakitdir, ölçündən bilmədim. Ah, qardaşı şəhid olub, uşağı çıxarıb üzr istədik. Alçaqlığa bax, gündəm yaratmaq bunu. Gündəm yaratmaq. Yetim uşaq, gündəm yaratmaq. Gündəm yaratmaq. Sonra da bir dənə qurma qurdular. Sonra oğullar çıxdı, hamı başladı üzr istəyir. Üzr niyə istəyirəm, hə? Toxun satırdı, deyirdi İlham Əliyev, ar olsun sağ. Bax, o üzr istəmək aksiyası fırıldaqıdır. Toxunuz var idi, bilirsiniz kim elətdirir bunu. Çıxıb hamınız o üzr istəyənlə bir-bir deyirdiniz ki, İlham Əliyev, ar olsun sənə. Sənin şəhidinin qardaşı üzr istəyir sənlə. Haqq edib bunu Azərbaycan oğlu. Deyirlər müxalifət partiyalarının liderləri. Eləyəyik. Həm müxalifət, nə çıxmamız, nə tökülmürsünüz kütələrə? 42 dənə qazı asmış. Amma üzr istəmək aksiyası keçirmə halvadır. Yalandan şablon şeyləri qoyurlar, sevir tatı, qurtar. Bu qədər şəhidin içində çıxıb bir dəfə ölkəyə başsağlığı vermə. Bir general, general itirmək nədir, onun belə şeyinə çıxmadı. Yeganə deyirəm, ölkəyə bir kişidir. Gündəmirlər. Qurumdan bilir, ha. Davay. Gəlin, gəlin. Gündəmi sıxıb dəyişir. İlxozun qohumları gəlir. İlxozun qohumları gəlir. Hamın qohumları gəlir. Qalas uşaqları. Getdilər, baxdılar, getdilər. Əlimizdəki yağın pazdan xoşları gəlmədi. Xoşları gəlmədi əlimizdəki pazdan. O pazın arxasında nə var? Paz olsaydı sevə-sevə gələrdilər, xoşlanardılar. Onun hələ cıran yerləri var. Bunlar elə bilirlər ki, biz bunu etməklə biz erməni pərəssadır. Erməni mənim yanımda nəfəsin kəsərəm. Mən Azərbaycanı sevirik, biz hamımız. Və Azərbaycanı bugünə salan, bax bu əxlaqsızlardır. Bax bu əxlaqsızlar. Bunlardırlar. Və biz bunlara qarşı mübarizə aparırıq. Heç bir erməni pox yeyib gəlib bizim yanımızda bir söz deyə bilmir. Elə bilirlər ki, burada biz duracağıq, erməni də gələcək. Deyirlər ki, o paylaşım edirsən, deyirlər ki, hardaydınız Qarabağ? Buradaydı. Qarabağımıza azlardaydı. 15 gün burada bu meydanda yağışın suyun altında mən Hollandiyada yaşayıram. Ha. 35 ildə Avropada gəlib Azərbaycanda miting eləyəcəydim. Yaşadığım ölkədə də eləmişəm. Bax bu meydanda 15 gün durmadan yağış göydən tökə tökə. 5 nəfərlə, 3 nəfərlə, 2 nəfərlə. Sutkalarla burada olmuşam. Və bir erməni köpəy oğlu da yaxın gələ bilmir. Yəni haqda biz demonstrasiya edəndə o Qarabağda. Nə qədər orada? 50-60 dənə erməni vardı. Biz neçə nəfər? 5 nəfər. 5 nəfər. Çox az. Hardaydınız? Hala buradaydı. Şey, Den Haqda durub diaspora küçükləri saz çala-çala güya ki protest edir. İlhamın yaltaqları. Azərbaycanı bu günə salan İlhamın dədəsi olub. Sizin o yaltaq Heydər, komünist yaltağı. Bir də bunlar oldular da. Kimdir ki Azərbaycanı bu günə salan? Torpaq alıb torpağın üstündə ancaq selfi çəkdirir. Bir dənə Azərbaycanlı hələ o torpaqda yerləşmir. 700 il demişəm. 700 ilə geriyə dönüş, 700 ilə düzələcək. 2400 deyildi. Nədir? 3000-ci ildə zaten. 2040-cı ildə. 40-cı ildə. Əhdiklərin 40-cı 2040-cı ildə. Bir dənə sualıma cavab verin görək. O torpaqları əgər sahiblərinə, çünki Azərbaycan dövlətinin qanunvericiliyində torpaq vətəndaşındır. Ya, dövlətin torpağı yoxdur. Əgər vətəndaşa verilən torpağın üstündə dövlət hər hansı bir inzibati bina ya hər hansı bir struktur qurmaq istəyirsə, onu vətəndaşdan pulundan almalıdır, vətəndaşı razı salmalıdır, yol dikirsə də belə. Ondan sonra orada dövlət müəssisəsi qura bilər. Bu. O torpaqlar bu saati heç bir Azərbaycanlıya, heç bir Qarabağlıya hələ rəsmi olaraq verilməyir. Bir dənəsi də yoxdur. O torpaqlar əkilir, biçilir 3 ildir. Bunun sahibləri kimdir?
Özleri. O Şuşa'daki otellerin sahipleri kimdi? Özleri. Cevap verin. Ha. İlham neler yedir Azerbaycan? Beni. Hele çok şeyler edecek Azerbaycan. Hele Şuşa'daki o yeni dikilen otellerin sahipleri kimdi? Hansı tenderine bu otelleri satışa çıkardılar? Satırlar, alırlar. Gitti diye. Ya yok, kimdi misal etmez. Yok şeyler, bıraktım şeyler. Yok yok, zalet kalsın. Boynu varsa yağlarına girebilir. Kimde var ha yine boy? Ha. Ya zaryat kasası. Zaryat kası öldü ha. Şu yani zaryat kası zavrun ölür. Yeterince danış. Telefonda telefon zaryat kası öldü. Zavrun hele zaryat kası çok. Zaryat kası yerindedi. Zaryat kası yerindedi. Çok şey elemeyek. Zaryat kası telefonda ölür. Neyse. Biz aksiyamızı hele buradayız. Mölkem olur. Mölkem olur. Mölkem olur. Mölkemsin. Demir yumruk yok ha. Bizim etrafımızda. Mölkem birleşmelisiniz. Ha bir tane şey biz değil. Temennasız, çıkarışsız bu vatanı seven insanları ve temennayla, çıkarla Azerbaycan'ı talan etmek için sevenlere ağır olsun. Fransa, Legion. Şirinler. Medal Legion. Ya. Atar mı gösterse? Legion Legion medalı kaç? Kaç? De Fransa. Nicolas Sarkozy. Sarkozy. Amik. Oka. Farkın. Farkın. Ya. Donuzlu. Sarkozy donuzlu. Bak bunun dostudu. Sarkozy bunun dostudu. Bak bunun. Donuz. Si. Azerbaycan. Prezident. Ah no si. No si. I didn't hold the car. Böyle iğrençsin. Damatın Bakı'da evini sökürler, yerinde zəfər nə bilim nəyi düzəldər. Ha. Yetimləri pulların zorunda cəmal vermiyorlar. Vermeyecekler. Cəmal keşiştir axı bizi. Eşitmir. Demir yumruğa güvenirler, güvensinler. Baba Stroika'da oturmuşdunuz, elə bilirdiniz sizi kapız döyülməyəcək. Bəli, hamınızın kapısı döyüləcək. Hamınızın. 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 Neyse, ben özünü çıkmıram ha qırağa. Hamımızın. Benimki çoktan döyülüm. Ona göre bak meydandayım. Siz de gözlemeyin kapınız döyle. Çıkın meydana. İran'ın kapısı döyüldü. Rusya'nın kapısı döyüldü. İllerde değildim ki kişi Putin'i devirmek lazımdı. Eşitmirdiniz. Gördünüz eşek boyda Rusya'nın kapısı döyüldü. İran'ı 80 milyon ahalisi olan İran'ın kapısı döyüldü. Siz neden hele neler kapılardı. Zelzeleler olacak hele. Neyse dostlar, paylaşın, sağ olun dostlarına. Salamat kalın. Mölkem olun, mölkem.